Əziz xalqım, hörmətli Diktator TV izlənləri, bu şərəfsiz qanunçan Əliyevlər yenə də durmaq bilmir. Bilirsiniz ki, biz Avropada yaşayan bloggerləri susdurmaq üçün əllərindən gələn edirlər. Bir neçə dəqiqə öncə paylaşdığım Məhəmməd Məzəlinin ailəsinə qarşı bir terrordan sonra yenə də bir bunlar bu şərəfsizlər durmaq bilmir də bizləri susdurmaq üçün. Bilirsiniz ki, Azərbaycan hakimiyyəti Qabil Məmmədovun qarşı terrora, nə bilim, çağırış terroru maliyyələşdirmə və sər modelə ilə cinayətmə, aşdırmaya çalışıblar. Dəlil yetərli sindən uzbatından bunlar indi əlləşirlər ki, qabili Azərbaycan gətsinlər, amma bunların əlində sübut yox. Yəni biz hamımız çox gözə bilirik ki, nə qabil, nə də ki, biz bloqerlər heç birimiz indiyə kimi terrora çağırış etməmişik, nə də ki, terrora bir dəstək görmüşük. Əksinə biz terrora qarşıyıq və bizim məqsədimiz din yolundan ə, inqilab eləmək və hakimiyyəti devirməkdir. Bizim sadəcə məqsədimiz budur, xalq ayağa qalxsın, meydanlara çıxsın. İndi gələk əsas məsələ. Bu oğraş hakimiyyət görül nəyibdi? Ələndi indi faq, faq toplayıb Almaniyaya göndərmək üçün gəriblər Qabilin həyatına silah basdırıblar. Güya indi bunlar bununla demək istirir ki, Qabil illər öncə Almaniyaya gedərkən həyatında silah basdırılıb, gedib orda, orda nə bilim şey eləyəcək terrora çağırış eləyəcək. Bax bu terroru bu əvəzinə görə planlaşdırıb. İndi bunlar bu şərəfsiz, beynsiz hakimiyyət elə bilir ki, yəni bunların bu əməllərini Almaniyada inanacaqdır. Əliyev İlham, nə eləsəndə onsuz da o deyib, bir işi görsən, o poxu üzvəz gözvə yayırsan da, də. həmin dəqiqə biz deşifrə eləyirik. Onu da qeyd eləyim ki, dostlar, əslində bu məlumatı qabil 5 il öncə alıbdı, sadəcə biraz inanmayıbdı. Amma fakt artıq Bu gün əmin olublar ki, bir qara maşın gəlibdi 2 gün öncə onların Qabil cinin həyatında nəsə şey ediblər. Bunu qonşular görübtdi və dərhal indi Qabilə məlumat ötürüblər ki, bəli, belə bir şey olubdur. Yəni bu gün ötrüblər deyirlər, 1-2 gündür sizin həyatınızda belə bir şeylər baş verir, həyatınızda silah basdırılır, nə bilim nəyənir və dərhal bu barədə sössüzcü Qabil Məmmədov Almaniya xüsüxidmət orqanına məlumat verəcək ki, Əvəzedən İlham Əliyevin bax bu şəlləmə planı başlatmasın. Hər kəs bu videonu paylaşsın. Bir daha təşəkkür edirəm. Əliyev hakimiyyəti qabili indi əlində şey yoxdur. Qabili aid bir terrorçi ilə indi getdi Qabilin evində silah basırlar ki, gənnəd nədir, nədir? Qabil indən əvvəldən silah basırıb gedim Avropiya ölkədə terror eləcək, nə bilmirsiniz. Görürsüz bu şərəfsiz hakimiyyətin əməllərini. Hər kəs bu videonu maksimum dərəcədə paylaşsın. İlham Əliyev özünü cırtdırmayın, xeyr yoxdur. Nə yol olursa olsun biz susmayacağıq. Gəl bizi öldürsən bəki onda susarıq. Ölsək də yenə yəni ruhumuzla danışacaq İlham Əliyev. Sən rədd olub gedənə qədər bizə durdu yoxdur.